Amerika'ya yerdən baxırsınız. Amerika Birleşmiş Ştatlarında senator Misir üçün qeydiyyatdan keçməmiş xəfiyyə kimi işləməkdə ittiham edilir. Daim Azərbaycana qarşı qərəzli mövqe sərgiləyən, ölkəmizin ünvanına təhdidlərlə çıxış edən, öz ölkəsinə aid hər zaman qalmaqallarda ağlanan Amerika Birləşmiş Ştatlarının New Jersey ştatından olan erməni pərəz, senator və Amerika Birləşmiş Ştatlarının Kongresinin Xarici Əlaqələr Komitəsinin keçmiş sədri Robert Menendezə qarşı Amerika Birləşmiş Ştatlarının Ədliyyə Departamenti əlavə ittihamlar irəli sürüb, belə ki, Ədliyyə Departamenti onu Misir üçün qeydiyyatdan keçməmiş xarici agent kimi işləməkdə ittiham edir. New York'un Cənub Dairəsi Məhkəməsində Amerika Birləşmiş Ştatların prokurorluğu tərəfindən təqdim edilmiş sənəddə göstərilir ki, Menendez ən azı 2018-ci ilin yanvarından 2022-ci ilin iyununa qədər Robert Menendez və Nadine Menendez, həmçinin Vail, Hana, digər tanınmış və naməlum şəxslər qəsdən və bilərəkdən əlbir olub və hökumət rəsmisi Robert Menendezin xarici agent kimi fəaliyyətinə razılıq veriblər. Prokurorların sözlərinə görə Menendez Misirin xeyrinə həssas hökumət məlumatlarını təqdim edir və Amerika Birləşmiş Ştatlarının Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşlarına təzyiq göstəribdir. Qeyd olunubdur ki, xüsusilə Menendez Misirə hərbi satış və yardımla bağlı icra qərarlarına təsir göstərə bilibdir. Onu da xatırladaq ki, sentyabrda senator və onun həyat yoldaşına qarşı New Jersey ştatından olan 3 iş adamı ilə korrupsiya sövdələşməsində iştirak etməsi və 100 minlərlə dollar rüşvət alması ilə bağlı ittihamlar irəli sürülmüşdür. Bundan əvvəl isə senator və həyat yoldaşı ilə bağlı davam edən təhqiqat zamanı onların daha bir qanuna zid əməlləri aşkar olunmuşdur. Belə ki, senator Bob Menendezin arvadı Nadide Arslanyanın 2018-ci ildə törətdiyi avtomobil qəzası nəticəsində bir nəfərin ölümünə səbəb olması ortaya çıxmışdır və o zaman bu cinayətin üstü örtbasır edilmişdir. Və bu cinayətin üstü məhz bu il yenidən 5 ildən sonra açılıb. Erməni pərəst senator və onun erməni əsirli həyat yoldaşının daha hansı cinayətlərinin üstü açılacaq, bunu zaman göstərəcək. Bizi izləməkdə davam edin. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova.